Rüfət müəllim, sizinlə davam edirik. İnsan üçün ixlaslı olmaq nə qədər əhəmiyyətlidir? Rəhman və Rəhim olan Uca Allahın adı ilə mən də dəyərli Aslan müəllimi salamlayıram və eyni zamanda sizi də salamlayıram. Bizi izləyən bütün izləyicilərimizi salamlayıram. Həqiqətən mübarək Ramazan ayının artıq ortalarına gəlib çatmışıq. Rəhməti sonsuz olan Uca Rəbbimizin lütfü, inayəti hər zaman üzərimizə bol-bol yağmaqdadır. Önəmli olan da bizim ixlaslı şəkildə o rəhmət havasının, atmosferinin içərisinə girməyimizdir. Bir insan üçün ixlasın əhəmiyyəti nə qədərdir? Rəbbimiz bizi insan olaraq yaradıb, ən gözəl şəkildə yaradıb, ən gözəl formada yaradıb. Bizi bir deyim var, buyurulur ki, Allah buyurur, hər şeyi sənin üçün yaratdım, səni də özüm üçün yarattım. Əslində, ixlasın bizim üçün ən böyük əhəmiyyəti bizim də Allah üçün yaşamağımızdır. Allaha xatir yaşamağımızdır. Əgər insan ixlaslı yaşayırsa, yəni etdiyi nə əməl olursa olsun, Quran-ı Kərimdə Allah Resulü ilə bağlı ayədə keçir ki, mənim həyatımda, ölümümdə, yaşamağımda hər şeyim Allaha xatirdir. Yəni, burada da insan müsəlman olaraq nə edirsə, ixlaslı olursa hər şeyi Allaha xatir edir. Amma baxın, Allah qorusun, bir anlıq, Aslan müəllim bayaq ixlasın əksinin riya olduğunu dedi. İnsan, Allah hər şeyi insana xatir yaradır, insanı da özü üçün yaradır. Amma özü üçün yaranmış bir varlıq həyatını ixlassız yaşayır. Yəni, dolayısıyla Allahsız yaşayır. Hər şeyi insanlara xatir yaşayır. Hər işini insanlara xatir görür. Allah Rəsulunun Həzrət Əbu Zərə belə bir tövsiyəsi var. Buyurur ki, ey Əbu Zər, gəmini daima yenilə. Dərya çox dərindir. Azuqəni tamam kamal götür. Səfər çox uzaqdır. Yükünü yüngülləşdir. Çiynində sənin bir yük var, ağır yükdür. Qalxacağın yer yoxuşdur. İnsanın arxasında yük çox olanda, üzü yuxarı qalxanda biraz çətinlik çəkir. Etdiyin əməlləri ixlasla etməyə çalış. Çünki bütün etdiyiniz işləri sizi sizdən daha yaxşı tanıyan Rəbbiniz incəliklərinə qədər görən və biləndir. Buradan baxanda həqiqətən görürük ki, insan etdiyi əməlləri o qədər incədən incə işləməlidir ki, onun içərisinə özünün də xəbəri olmadan riya qarışmasın. Bəzən olur, elə insanlar var ki, səninlə üst-üstüdə düşməyən fikirləri olur və yaxud səni xoşlamırlar. Sən də, belə deyək, dilimizdə bir ifadə var, kiminsə acığına, nələrsə etməyə çalışırsan. Kimin nə deməsi, kimin nə etməsi səni zərrə qədər düşündürməməlidir, əlaqədar etməməlidir. Nə edəsənsə Allah üçün edəsən. Çünki Allah səni kiməsə xatir bu dünyaya gətirməyib. Kiminsə əvəzindən məhşərdə hesab da verməyəcəksən. Oturduğun yer haradır, oturduğun yerin haqqını verməlisin. Sənin vəzifən nədir? Bir ruhanisənsə, ruhani kimin cəmiyyətdə ixlaslı şəkildə fayda verməlisən, fəaliyyət göstərməlisən. Bu baxımdan ixlasın həyatımızda önəmi çox əhəmiyyətli və böyükdür ki, nə ediriksə edək, Allah üçün edək. Allah Resulü bir hədisində buyurur ki, məhşər günü alimləri hüzura gətirərlər. Uca Rəbbimiz soruşar, mənim üçün nə etdin? Ey Rəbbim, sənin üçün kitablar yazdım, əsərlər yazdım, insanlara xütbələr oxudum. Allah əmr edər ki, atın üzü üstə cəhənnəmə. Sən alimdir desinlər deyə etdin. Gözəl elmi var desin deyə etdin və yaxud süfrənin başında əyləşəsən, insanlar sənə hörmət göstərsin, onu da dünyada aldın. Burada alacaq bir şeyin yoxdur. Şəhidi gətirərlər. Şəhidin Allah qatında məqamı, dərəcəsi üstündür. Amma mənim üçün nə etdin? Ya Rəbbi, sənin üçün canımı verdim. Deyər ki, atın üzü üstə cəhənnəmə. Sənin həmin vaxt niyyətin başqaydı. Qoy insanlar mənə qəhrəman desin, filan desin, onun üçün etdin. Və eyni zamanda da zəngini gətirərlər. Rəbbimiz soruşar, mənim üçün nə etdin? Ey Rəbbim, sənin üçün var dövlətimi verdim, yol çəkdirdim, məscid tikdirdim, atın üzü üstə cəhənnəmə. Çünki sənin niyyətin bundan nə qəşəng, nə yaxşı, nə gözəl, cömərtdir desinlər deyə etdin. Yəni, hər şeyi desinlərə xatir etdin. Əslində, ixlassız bizim həyat yaşamağımız desinlərə görə yaşamaqdır. Desinlərə görə alimdir, desinlərə görə filandır, desinlərə görə filandır. Biz bu desinlərdən qurtarmaq üçün, insanlara göstərişdən qurtarmaq üçün, tərifdən qurtarmaq üçün, yəni işimizin içinə bir növ şərik qoşmamaq üçün, insanlara göstərib riya qatmamaq üçün
İxlaslı olmağımızın əhəmiyyəti bundan ibarətdir ki, biz Allaha xatir yaşayaq. Çünki o bizi sevir, o bizi gözəl görmək istəyir və bizi də özünün, belə deyək, gözəl qulu bilir ki, biz ixlaslı olduğumuz halda Allahla oluruq. İxlassız olduğumuz zaman böyrümüzdə mütləq mənada şeytan vardır. Çox sağ olun Hacı, Allah razı olsun.